Azərbaycan Autizm Assosiasiyası və Peşkar Futbol Liqası, eləcə də Neftçi və Qarabağ klubları biz görürük ki, bax belə bir bannerla meydana daxil olurlar. Autizmin fərqindəyik, onların yanındayıq. Start işarəsi gəldi, maç başlandı. Ötürməni etdi, təhlükəli bir vəziyyət. Abdullah Zubirin zərbəsi qeyri dəqiq alındı. Onun ötürməsindən sonra Zubir bu həll edici zərbəni indirdi, sadəcə zərbə. Çox uğursuz alındı, görünür. Bəli, artıq yıxılarkən topa çatırdı Zubir və belə bir vəziyyətdə yaxşı, dəqiq zərbə indirmək. Neftçinin hücumu gəlir. Azər Əliyev yaxşı sıyrıldı. Daha bir gözəl hərəkət, qapıya zərbə. Ankoviç. Ötürmə əl alındı və burada topu saxlayır Ramil Şeydan. Gol! Qarabağ oyunda hesab açır 10-cu dəqiqədə. Ramil Şeydan fərqlənir. Bir daha izləyirik. Yankovic'in möhtəşəm ötürməsi. Ramil topu çox yumuşaq saxladı. Və burada Ivan Brkiçə bir şans belə vermədən topu qapıdan keçirir. 10-cu dəqiqədə Ramil Şeydayevla Qarabağ öz qolunu vurur. Neftçi meydanın mərkəzindən oyuna başlamalıdır, amma İnqilab Məmmədov indi vardan təsdiq gözləyir. Böyük ehtimalla oyundan keçir. Abdullah Zubir solcuna. Şeydayev, Ramil Şeydayev. Ramil yaxşı görür burada Leandro Andrade'ni. Andrade aldan hərəkət və ikinci gol Leandro Andrade. 16-cı dəqiqədə 5 dəqiqədən bir Qarabağ Neftçinin qapısına yol tapsa, o zaman böyük bir hesablı qələbə gözləyəcək Qarabağı. Neftçi nə isə fikirləşməlidir, nə isə düşünməlidir. Bir daha izləyirik. Azər Əliyev rahat bir şəkildə keçdi və dəqiq zərbə ilə topu qapıdan keçirir indi. Təbii ki, mütəxəssislər daha dəqiq söyləyər, amma mənə də gəlir ki, Brkiç bu topu çıxara bilərdi. Çünki tam şəkildə küncə topu yönəldə bilmədi. Vəşəviç başını qaldırır, baxır, ötürməsə, amma bu qapıya gedən topu idi. Bunu da unutmayaq, ötürmə edildi. Qapıya zərbə və Şartı Məhmədəliyev topu tutur. Bu zərbəni yerinə yetirən zərbə qüvvətli alınmadı. Həm də Şartı Məhmədəliyev də mövqeyini düzgün seçmişdi. İşarə gəldi, Kengisayev ötürmə cərmə meydançasından qapıya zərbə indirildi. Top! Benzia yanında var. Top ona gəldi. Benzia, Yankovic, mübarizə davam edir. Cəfər Quliyev. Ötürməsini də etdi. Ramil Şeydayev. Benzia elə ki, yerdə qalıb. Qapıya zərbə indirilir. Top toru çöldən. Həkimlər tibbi yardım göstərə bilər. Orada Stankoviçlə toqquşdularmı, yoxsa Stankoviç ayağını tapdaladı. Bunu tam dəqiq görə bilmədim dinamikada. Xəbərlər gəlir. Baxırıq. Bəli, burada qayda pozulmuşdu, amma qırmızı vərəqəli bir şey yoxdur. Fikrimcə. Benziyə indi İqlab Məmmədovla. Monitora doğru yollanır. Bu o deməkdir ki, Stankoviçə qırmızı vərəqə göstərilib göstərilməməsi müzakirə olunur. Vardan ona işarə gəldi. Təklif olundu baş hakimə. Özü baxsın, özü qiymət versin bu epizoda. Cavid Cəlilov və Eyyub İbrahimov var otağında, Paşası orta var otağında. Çalışan hakimlərimizdir. İnqilab Məmmədov indi baxır, onlarla məsləhətləşir. Və ən əsası, bax, indi hər şey aydın oldu. Tam epizodu izlədikdən sonra Stankoviç, bax, burada əsas futbolçunun hara baxdığıdır. Deməli, İnqilab Məmmədovdir. Mən baxdım, Stankoviç qırmızı vərəqə. Sağ cinahda Höcətin yerini tutacaq. Bu barədə bir qədər sonra Qarabağın hücumu və Leandro Andrade indi. Bir daha izləyirik bu hücumu. Sonuncu zərbə. Brkiç artıq burada çarəsiz idi. Top çərçivəyə getsəydi, inanmıram ki, Neftçinin qapısı bu topu qaytara bilərdi. Kengisayev.
Mateo Saldanya, Saldanya, Saldanya'nın zərbəsi ilə Neftçi, Neftçi buraxılan qollardan birində nəzə çıxır Mateo Saldanya. Mateo Saldanya mövsümdə növbəti qolunu, 5-ci qolunu sayca Qarabağın qapısından keçirir. 32-ci turda burada iki futbolçunun arasından necə sıyrıldı, necə çıxdı və Şarfi Məhmədəliyeva heç bir şans vermədən topu qapıdan keçirir. Rahil Məmmədovun səhvi burada sözsüz əsas rol oynadı. Beşinci golünü vurdu Saldanya. Top burunda qaçır amma Medina ondan öndədir. Amma Medina da səhvi ol verir və Kenyin sayıb burada. Və İnqilab Məmmədov birinci hissənin başa çatdığını elan edir. Beləliklə ilk hissədən sonra fit səsləndi. İkinci hissə başlandı. Bir daha hər iki komandaya uğurlar arzulayırıq. Romao buradan zərbə də endirə bilər. Amma yox, Romao Veşoviçi hücuma qoşur. Veşoviçin qapı qarşısına ötürməsi, qapıya zərbə. Saldanyanın növbəti qarşı durması. Bir daha istəyirik təkrarı. Heç kim, heç nə mane olmurdu Benziyaya. Burada sadəcə topa mən deyərdim ki, toxuna bildi. Bu zərbə deyildi. Zərbə olsaydı topu küncülərdən birinə göndərmə imkanı. Damir Şeydayev də orada, Zubir də orada, Benziya da orada. Marko Yankovic'in ötürməsi. Qapıya zərbə. Üçüncü gol. Üçüncü gol Qarabağ. Bir daha baxırıq. Oyundan kər vəziyyətdən söz belə gedə bilməz. Və Saldanyanı qabaqlayan Medina burada topu qapıdan keçirir. Əslində, sual yarana bilər ki, Saldanyanın orada nə işi var idi? Amma unutmayaq ki, Neftçi azlıqdadır və bu cür vəziyyətlərdə sözsüz ki, hücumçular da müdafiəyə... Medina. Qapıya zərbə olacaqmı? Şeydayev. Top çox az fərqlə qapıdan aralı keçdik. Bir daha baxırıq. Bəli, deyəsən, Saldanyanın ayağından top qapıdan keçir. Sakitləşmək istəmir Neftçi. Qapıya daha bir zərbə. Bir keç topu tutur. Leandro Andrade idi bu zərbəni yerinə yetirən futbolçu. Saldanya sağ cinahla irəliyir. Neftçinin təhlükəli hücumu yarana bilər. Kenny Saif, Saif topu qapıya göndərdi. Amma orada Qarabağın futbolçularının sayı çox idi. Bəlkə də qapıdan keçəcəkdi. Sayıb ayağa qalxır həkimlərin başqa düşünə bilmirəm nə ilə bağlı məsləhətləşsin. Özüm gedirəm monitora baxmağa. Bir daha baxırıq. Hakimdir, baxdım. Penalti təyin olunur. İnqilab Məmmədov 50-ci binadır. Mövsümdə 16-cı qoluna yaxındır Emin Mahmudu. İşarə gəlir. Emin Mahmudu usta bir zərbə. Gol, gol, gol. Emin Mahmudov fərq yenidən bir topa inir. Neftçi azlıqda Qarabağın qapısından iki top keçirir. Qarşılaşmanın 64-cü dəqiqəsində Neftçinin kapitanı Emin Mahmudov fərqlənir. Emin Mahmudov beləcə mövsümdə 16-cı qolunu vurur. Və bu Eminin bu mövsümdə Qarabağın qapısına vurduğu ilk Yasin Benziya ötürməsini edir. Birkic qapısını tərk edir. Təhlükəli bir vəziyyət. Hücum davam edir. Qışda çox kobud səhvə yol verilmişdi. Göndərdi Zubir. Romao. Romao və yaxın küncü kamp. Burada çox əsəbi bir şəkildə. Özür adlı indi mənə maraqlıdır. Kimə bildirir? Çünki konkret bir futbolçuya bunu demirdi. Ümumi bəlkə də tez bir zamanda müdafiədən hücuma çıxmağı səsləyirdi komandası. Leandro Andrade. Andrade başını qaldırır, baxır. Qapı qarşısında ötürmə. Birkic. Uğursuz toxunur. Qapı boşdur. Qapıya zərbə. Birkic orada nə etmək istəyirdi deyəsən, heç özü də başa düşmədi. Nə topu tutdu, nə topu
Lazımı təhlükəsi. Deşeviç cərmə meydançasında da Deşeviç kapıya zərbə qeyri dəqiq. İzləyirik. Derbinin adına bu komandanın tarixinə yaraşan bir oyun izləyirik. Gözəl azarkeş dəstəyi var. Cəfər Quliyev. Abdullah Zubir. Zubir'dən gözəl hərəkətlər atan Caveri keçdi. Zubir cərmə meydançasında da Abdullah qapıya zərbə. Və gördü ki, bu nə qol idi. Abdullah Zubir ustalığı. Amma ən yaxşı texnikaya malik futbolçu Abdullah Zubir. Görün atan Caveri necə keçdi. Cərmə meydançasına daxil oldu. Salomon Kırkveliyadan da aralandı. Və usta bir zərbə ilə topu qapıdan keçirdi. Marko Yankovic Qarabağda meydanı tərk edir. Qara Qarayev onun əvəzinə çıxır. Filip Asobic oyuna daxil olur və o Yasin Benziyanı əvəz elədi. Və dərhal da Regikamp. Qarabağ hücumda Cəfər Quliyevin ötürməsi. Asobic qaydan top. Daha bir zərbə olacaqmı? Ramil Şeydayev. 10-cu dəqiqə hesabı açdı Qarabağ Ramil Şeydayevla. 15-ci dəqiqə üstünlüyünü 2 topa artırdı. 31-ci dəqiqədə Vaislav Stankovic qırmızı vərəqə alaraq meydandan kənarlaşdırıldı. Amma buna rəğmən 40-cı dəqiqədə Mateo Saldanya ilə Neftçi fərqi bir topa indirdi. Top oyundadır. Şardı Məhmədəliyev səhvi yol verir Saldanya. Azər Salahlı qapıya zərbə. Diqqətlə izləyirik, baxırıq. Qapıya zərbə indirilir və top çox az fərqlə qapıdan aralı keçdi. Meydanı tərk edir. Küncdən zərbə yerinə yetirilir. Nəriman Axundzadə Leandro Andrade'ni əvəz eləyir. Leandro Andrade 15-ci dəqiqədə. Aldancı hərəkətlər cərmə meydançasındadır Ramil. Qapıya zərbə. Dəqiq alınmır. Bu da son. İnqilab Məmmədov oyunun finalını səsləndirir.